Hər kəsə salam. Karantin günlərində istədim belə bir təcrübə keçirdim. Yeni belə deyək, texnika almaq istəyən videoqraflar üçün məncə çox kömək olacaq. Bugün Canon 5D Mark 4 texnikası ilə 6D Mark 2 video texnikası belə fotoaparatında üz tanıma, üz izləmə autofokusun sürətini yoxlamaq istəyəcəm. Görək hansı necə işləyir. Yəni aralarında qiymət fərqi xeyridir. Haradasa bir 2000 manat qiymət fərqi var. Görək bu belə deyək, fokuslanmada o 2000 manat fərq dəyər bu qiymətə. Yoxlayaq. Yəni önə və arxa hissəyə gedəcəm. Görək autofokus necə sürətli işləyir. Biraz sürətli gedib gələcəm ki, fokusun sürətini görə bilər. İndi fokus nöqtəsindən qaçaq qırağa. Yəni elə də sürətli işləmir. Məncə Mark 4 barəsində kifayət edir. Bayaqki videoda 5D Mark 4 ilə yoxlayırdıq, amma indi 6D Mark 2. Nəzərdə çatdırım ki, bütün parametrlər, yəni white balance, Kelvin, profil hamısı yəni eynidir. Yəni eyni uzun 24-70 mm, 2.8 ikinci versiya 35 uzunluğu və yüzləmə, yüz tanıma funksiyası qoşulub videoda autofokus. Bayaqki videodakı kimi yenə yəni, eyni sürətlə hərəkət eləyək. Görək indi 6D Mark 2 də autofokus necə işləyəcək. Eləcə də, yəni mən mikrofondan istifadə eləmirəm. Görək, yəni Mark 4 nə 6D Mark 2 səs yazmasına nə fərqi var? Yəni original səsləri qoyacağam. Bir də nəzərinizə çatdırım ki, videoya rəng verəcəm, amma yəni məsələn Mark 1-ci Mark 4-dən başlamışam videoya. Ona nə rəng atacağamsa eyni rəngi copy paste edib 6D Mark 2 ilə videosu üstünə atacağam. Yəni birdən deyərsiniz ki, vəsələn rəng verimsən, rəng ondan necə bilər? Yəni amma eyni rəng atacağam ki, görək effekt hər belə deyək də aparatda videoya necə oturacaq. Məncə bu qədər kifayət edir.